Kəlbəcər rayonunun döyüşsüz təhvil verilməsi Azərbaycanın hərbi siyasi uğurudur. Bunu realı hərbi ekspert şair Ramaldanov dedi. Bildirdi ki, Kəlbəcərin strateji baxımından önəmi olduqca böyükdür. Belə ki, rayonun relifi müdafiə olunan tərəf üçün təbii istehkamlarla zəngindir. Məhz bu səbəbdən Kəlbəcərin bir güllə belə atılmadan Azərbaycana təhvil verilməsi ordumuzun uğurudur. Kəlbəcərin düşməndən azad edilməsi böyük tarixi və strateji əhmiyyəti var. Birincisi, bunun əhmiyyəti ona görədir ki, biz o rayonu heç bir itkisiz düşməndən azad etməyə nail olduq. Və artıq bizim hərbi hissələrimiz Kəlbəcər rayonunda yerləşir. Kəlbəcər rayonu işğal olmuş rayonlarının içində ən böyük rayon sayılır və ən çox sayılı yaşayış məntəqələri olan bir rayondur. Kəlbəcər rayonun Ermənistanla da dövlət sərhədi digər rayonlara baxanda ən uzun məsafə daşıyır. Kəlbəcər rayonu özü arazi baxımından hərbi cəhətdən çox çətin, kəskin reliefi olan məşəlik, dağlıq arazisi sayılır. Və əgər Azərbaycan ordusu Kəlbəcər rayonunu döyüşlə ələ keçirilməsi olsaydı, əlbəttə, qələbə çalmağımıza biz hər zaman əminik, ancaq ki, itkilərimiz də çox olacaq idi. Və üstəlik də çətin hava şəraitini nəzərə alaraq, orada olan arazi baxımından çətinlikləri nəzərə alaraq və düşmən üçün müdafiə tutmaq üçün əlverişli arazi olmasını da qeyd etmək istəyirəm. Bütün bunlar əlbəttə bizim itkilərimizi çoxsaylı edə bilərdir. Ancaq cənab prezidentin məhz siyasi müdrüklüyü bu məsələnin itkisiz və həll etməsi əlbəttə tarixi bir əhəmiyyətdir. Mən deyərdim ki, Azərbaycan ordusu misilsiz qəhrəmanlıq göstərərək, peşəkarlığını göstərərək, gücünü göstərərək düşmənə diz çökməyə məcbur etdi. Və o sayədən də Kəlbəcər artıq Azərbaycanındır. Eşq olsun Azərbaycanın şanlı ordusuna, Qarabağ Azərbaycandır. Qeyd edək ki, Kəlbəcərin təhvil verilməsi Azərbaycan Prezidenti İlham Əliyevin, Rusiya Dövlət Başçısı Vladimir Putinin və Ermənistanın Baş Naziri Nikol Paşinyanın noyabrın 10-da imzaladığı birgə bəyanatı əsasən həyata keçirilib və noyabrın 25-də Kəlbəcər Azərbaycan ordusuna təhvil verilib.